Milli Məclisin sədri Sahibə Qafarova Müstəqil Dövlətlər Birliyi Parlamentlərarası Assambleyasının yaz sessiyasında iştirak etmək üçün aprel ayının 15-i və 16-sı Rusiyanın Sankt-Peterburq şəhərində səfərdə oldu. Səfər çərçivəsində Milli Məclisin sədri COVID-19 pandemiyası şəraitində qlobal çağırışlar və təhdidlər, terrorizm və şiddətli ekstremizm mövzusunda beynəlxalq konfransda iştirak etdi. Müstəqil Dövlətlər Birliyi Parlamentlərarası Assambleyasının təşəbbüsü ilə Avropa Şurası, ATƏT, Aralıq Dənizi Parlament Assambleyası və BMT-nin Terrorla Mübarizə İdarəsi ilə birlikdə təşkil olunan konfransda çıxışı zamanı Sahibə Qafarova 44 günlük vətən müharibəsi barədə ətraflı məlumat verdi. Bildirildi ki, Azərbaycan BMT-nin 4 qətnaməsini yerinə yetirərək ərazi bütövlüyünü bərpa edib. Hazırda isə işğaldan azad olunmuş ərazilərdə minalardan təmizlənmə işləri aparılır. Bununla yanaşı spiker vurguladı ki, Ermənistan tərəfi növbəti dəfə beynəlxalq humanitar hüququn prinsiplərini pozaraq minalanmış ərazilərin xəritəsini verməkdən imtina edir. Azad olunmuş ərazilərdə minaların partlaması nəticəsində isə xeyli sayda həm hərbiçilər, həm də mülki şəxslər həlak olur. Milli Məclisin sədri məhz bu səbəbdən beynəlxalq təşkilatları Ermənistana təzyiq göstərməyə çağırdı. В течение 44-дневной Отечественной войны Азербайджан дал достойный отпор, восстановил справедливость. 44 günlük vətən müharibəsi zamanı Azərbaycan layiqli cavab verdi. Ədaləti və ölkəmizin ərazi bütövlüyünü bərpa etdi. Biz işğal olunmuş ərazilərimizi təxribatçı qruplardan, silahlı dəstələrdən, terrorçulardan təmizləməyə nail olduq. Birləşmiş Millətlər Təşkilatı Təhlükəsizlik Şurasının 27 il kağız üzərində qalan və təəssüf ki, yerinə yetirilməyən 4 qətnaməsini faktiki olaraq özümüz icra etdik. Hörmətli həmkarlar, Qarabağ münaqişəsi artıq həll olunub. Bu münaqişənin həllində Rusiyanın xüsusi rolunu qeyd etmək istərdim. Keçən il noyabrın 10-da Azərbaycan və Rusiya prezidentləri ilə Ermənistanın baş naziri arasında üçtərəfli bəyanat imzalandı. Hazırda isə işğaldan azad olunmuş ərazilərdə minalardan təmizləmə işləri aparılır. Təəssüflər olsun ki, iş prosesi zamanı insanlar həlak olur. Həm dinc sakinlər, həm sülh məramlı qüvvələr, həm də hərbçilər. Əgər Ermənistan beynəlxalq hüquqa uyğun olaraq minalanmış ərazilərin xəritələrini təqdim etsəydi, müharibədən sonrakı dövrdə bu itkilər olmaya bilərdi. Bununla əlaqədar Azərbaycan beynəlxalq təşkilatlara müraciət edib və hesab edirəm ki, beynəlxalq təşkilatlar və qurumlar bu məsələdə Ermənistana təsir göstərməlidir. Заявить, что международные структуры, международные организации должны воздействовать на Армению. Konfransda Sahibə Qafarova həmçinin Azərbaycanın ölkədə və qlobal maştabda pandemiya ilə mübarizəsindən də danışdı. Azərbaycan pandemiyanın ilk günlərindən etibarən yeni koronavirus infeksiyasına qarşı mübarizənin ön cərgəsində olub. Ümumdünya Səhiyyə Təşkilatına 10 milyon dollar məbləğində maliyyə yardımı göstərib. Həmçinin dünyanın 30-dan çox ölkəsinə infeksiyanın qarşısının alınması üçün müxtəlif vasitələrlə humanitar yardımlar edib. Azərbaycanın təşəbbüsü ilə Birləşmiş Millətlər Təşkilatı Baş Assambleyasının koronavirusla mübarizəyə həsr olunmuş xüsusi sessiyası keçirilib. Qeyd edək ki, Rusiyanın Sankt-Peterburq şəhərinə səfəri zamanı Milli Məclisin sədri Sahibə Qafarovanın rəhbərliyi ilə nümayəndə heyətimiz, Rusiya Federasiyasının Federasiya Şurasının sədri Valentina Matvienko, eləcə də Qazaxıstan, Qırğızıstan, Özbəkistan və Moldova parlamentariləri ilə ikitərəfli görüşlər keçirdi. Müstəqil Dövlətlər Birliyi Parlamentlərarası Assambleyasının yaz sessiyasında iştirak etdi. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya Bürosu, Sankt-Peterburq.